Salam, hörmətli izleyiciler. Bu videoda sizə güvənli abituriyentlər üçün nəşr etdiyi informatika test toplusundan 12-ci bölməyə, yəni Python mövzusuna aid test tapşırıqlarının izahını təqdim edəcəm. Birinci sual, proqram kodunu maşın dili koduna çevirən proqrama nə deyilir? Translator deyilir. Düzgün cavabımız olar C bəndi. Translator ümumiyyətlə mənbə kodunu, buna source kodda deyilir, onu maşın koduna çevirən bir vasitədir. Digər variantlarda verilmişdir. A və B'de interpretator və kompilator. Bunlar isə translatorun növləridir. Kompilatordan fərqli olaraq interpretator mənbə kodunu bir dəfəyə maşın koduna çevirmir. Əvəzində isə mənbə kodunu sətir-sətir translasiya edir. Digər variantlar proqramlaşdırma. Aydındır ki, bu yanlış variantdır. Operator bu isə proqramlaşdırmada istifadə olunur. Düzgün cavabımız olar C bəndi. Daha sonra ikinci sual, bu yenə oxşar sualdır. Proqramı proqramlaşdırma dilində yazıldıqdan sonra bütövlükdə oxuyur, onu maşın koduna çevirir və ayrıca faylda saxlayır. Söhbət hansı rejimdən gedir? Bu isə translatorun bir növü olan kompilatordur. Bunu siz bütöv sözü ilə də yadınızda saxlaya bilərsiniz. Bütöv, kompilatorda da kompleks sözü ilə yadınızda saxlaya bilərsiniz. Daha sonra üçüncü sual yenə oxşar sualdır. Proqramın bir sətrini maşın koduna çevirir. Sonra növbəti sətrin çevrilməsinə keçir. Söhbət hansı rejimdən gedir? Bunu da az öncə qeyd etdiyim kimi interpretator yerinə yetirir. Yəni, mənbə kodunu sətir-sətir translasiya edir. Daha sonra, dördüncü sual. Python interpretatorunda əmrin yazılması üçün çağırış hansı üç ardıcıl işarənin yazılması ilə göstərilir? Bu isə bizim Python Shell-də istifadə etdiyimiz üç dənə böyüdür işarəsidir. Düzgün cavabımız olar A bəndi. Daha sonra, Python'da proqram kodunda məntiqi operatorlardan hansının istifadəsi zamanı orada qoyulan bütün şərtlər ödənməlidir. Bu, AND məntiqi operatorudur. Buna bəzən biz məntiqi vurma operatoru da deyirik. Yəni, əgər şərtlərdən ən az biri ödənməzsə, bu zaman şərtin qiyməti olaraq bizdə false qaytarır. Gəlir bütün şərtlər ödənsin ki, o zaman bizim qiymətimiz olaraq true qaytarılsın. Yəni, doğru qiyməti qaytarılsın. Daha sonra, Python'da proqram kodunda məntiqi operatorlardan hansının istifadəsi zamanı orada qoyulan şərtlərdən ən azı birinin ödənməsi kifayət edir. Bu isə or və ya məntiqi toplama operatorudur. Yəni, şərtlərdən ən azı, heç olmasa biri ödənərsə, onda bizdə cavabımız true qaytarır. Əgər bütün şərtlər yanlış olarsa, yəni bütün şərtlər ödənməsə, o zaman bizdə false qaytarmış olur. Digər bütün hallarda isə bizdə true cavabı qaytarır. Daha sonra, Python'da proqram kodunda məntiqi operatorlardan hansının istifadəsi zamanı orada qoyulan şərtdə verilən ifadə doğru olarsa yanlış forması, yanlış olarsa doğru forması qayıdacaq. Bu da aydındır ki, not, yəni məntiqi inkar operatordur. Daha sonra növbəti sual. 8-ci sual. Python dilində hansı verilənin tipi mütləq dırnaq işarəsi içərisində yazılmalıdır? Bu da təbii ki, sətir tipidir. Biz sətirləri tək dırnaq içərisində də yaza bilərik və ya cüt dırnaqlar içərisində də yaza bilərik. Digər tipləri yazmaq üçün isə bizə heç bir dırnağa ehtiyac yoxdur. Daha sonra, dəyişənin adında hansı simvoldan istifadə etməyə icazə verilir? Ümumiyyətlə, dəyişənin adında biz A-dan Z-də qədər olan İngilis əlifbasının hərflərindən istifadə edə bilərik. Yəni, bura həm böyük hərflər daxildir, həm kiçik hərflər, yəni kiçik A-dan Z-də qədər də ola bilər. Daha sonra, 0-dan 9-a qədər olan rəqəmlərdən istifadə edə bilərik biz. Yəni, onluq say sisteminin rəqəmlərindən istifadə edə bilərik. Bir də ki, underscore işarəsi, yəni altdan xətt işarəsindən istifadə edə bilərik. Digər simvollardan istifadə etmək olmaz adlarda. Bir də ki, ad rəqəmlə başlaya bilməz. Yəni, bizdə deyir, hansı simvoldan istifadə edilə bilər. Bu da düzgün cavabımız olar Y bəndi, altdan xətt işarəsindən istifadə edilə bilər. Python dilində proqramda şərh hansı işarədən sonra yazılır? Bu da ki, hash işarəsidir. Bu, single line comments, yəni bir sətirdən ibarət olan kommentlərin yazılması üçün istifadə olunur. Çox sətirli kommentlər isə biz 3 dənə dırnaq işarəsindən istifadə edərək yazırıq bu arada. Multi-line comments deyilir, yəni çox sətirli kommentlər. Elə növbəti sualımızda çox sətirli kommentlərə aiddir. Əgər şərh bir neçə sətirdən ibarət olarsa, onda hansı yazılış formasından istifadə olunur?
3 dırnaq işarəsi içərisində yazılır. Düzgün cavabımız olar A bəndi. Daha sonra 12-ci sual. Verilənləri klaviaturadan daxil etmək üçün hansı funksiyadan istifadə olunur? Input, yəni daxil etmə funksiyasından istifadə olunur. Print adından göründüyü kimi çap etmək deməkdir. Yəni verilənləri çıxışa vermək üçündür. Length funksiyası length sözündən götürülmüşdür. Uzunluq deməkdir. Yəni bizə siyahının və ya sətrin uzunluğunu qaytarır və ya oradakı elementlərin sayını qaytarır. Type funksiyası isə bu növbəti suallarda da var. Deməli, bizim dəyişənimizin hansı tipdə olduğunu göstərir. Int isə integer deməkdir. Yəni, dəyişəni integer, tam ədəd tipinə çevirmək üçün istifadə olunur. Verilənləri çıxışa vermək üçün, çap etmək üçün hansı funksiyadan istifadə olunur? Bu da yenə təkrar sualdır. Print funksiyasından istifadə olunur. Input funksiyası daxil edilən kəmiyyəti default vəziyyətdə hansı tipdə qəbul edir? Yəni, default susmaya görə hansı vəziyyətdə qəbul edir? Sətir tipində qəbul edir. Biz isə onu digər tiplərə çevirmək üçün, məsələn, tam ədədə çevirmək üçün int-dən istifadə edirik. Daha sonra həqiqə ədədə çevirmək üçün float funksiyasından istifadə edirik və s. Daha sonra proqramın kodu verilib. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Baxın, görürsünüz ki, A və B dəyişənlərinin hər ikisi tam ədəd tipindədir. Və bizdən burada verilib ki, print, yəni çıxışa ver, nəyi çıxışa versin? STR nəyi göstərir? STR string deməkdir. Yəni bizim verilmiş dəyişənimizi, yəni 5-i, 5 hal-hazırda tam ədəddir. Onu sətrə çevirir. Sətrə çevirir və daha sonra nə edir? B-yə vurur. Əgər bu şəkildə deməli biz sizə kod verilibsə və vurma işarəsi yazılıbsa, burada vurma, yəni 1-ə əgər sətir və 1-i də ədəddirsə, bu zaman vurma həqiqi vurmanı göstərmir. Yəni, riyaziyyatdan bildiyimiz vurmanı göstərmir. Bu, sətrin neçə dəfə təkrarlanacağını göstərir. Yəni, bizdə deyir ki, burada 5-i 3 dəfə təkrar et. Düzgün cavabımız da olar C bəndi. Daha sonra növbəti sual, 16-cı sual. Proqramın kodu verilib, proqramın icrası nəticəsində yenə monitorun ekranı nə çıxacaq? Bizdə verilib 12 sətirdir. Yenə oxşar sualdır. Burada sadəcə STR funksiyasından istifadə etmir. Birbaşa olaraq bunu sətir tipində vermişdir. Və yenə B-yə vurur. Yəni 12-ni biz 3 dəfə təkrar etməliyik. Bunu göstərir. Düzgün cavabımız olar A bəndi. Daha sonra 17-ci sual. Proqramın işinin nəticəsində hasilin 16-ya bərabər olması üçün hansı funksiyadan istifadə olunmalıdır? Ümumiyyətlə, burada görürsünüz ki, A və B dəyişənləri sətir tipində verilmişdir. Və biz bunları normalda sətirlər bir-birinə vurmaq olmaz. Əgər vurarsaq, error verəcək, səhv göstərəcək. Ona görə bunları biz 16-ya çevirmək üçün int funksiyasından istifadə edərik. Int vasitəsilə biz bunları tam ədədə, yəni 8 və 2-yə çevirərik. Daha sonra bunların hasili bizə verəcək 16-nı. Yəni int A və int B şəklində yazarıq. Int A və int B. Burada float funksiyası verilib. Float nəticəsi nə olar? Float nəticəsində bizə 16.0 verər. Bizə isə tam olaraq 16 lazımdır. Düzgün cavabımız olar A bəndi. Float ümumiyyətlə floating point ədədlər, yəni sürüşən nöqtəli ədədləri göstərmək üçün istifadə olunur və ya onluq kəsirləri göstərmək üçün istifadə olunur. Daha sonra proqramın kodu verilib. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Burada yenə 2 dənə sətir formasında olan dəyişən verilmişdir. Sətirlərin arasında üstə gəl işarəsindən istifadə olunubsa, bu riyaziyyatda bildiyimiz toplama işarəsi deyildir. Bu, sətirlərin birləşdirilməsi deməkdir. A və B sətirləri birləşər və düzgün cavabımız olar 2022 şəklində. Daha sonra, burada yenə A bərabərdir, ədəd verilmişdir bizə. A int tipindədir və bizdə 17-də sətir tipindədir. Və bizdən ədədlə sətirin toplanılması tələb olunur, hansı ki bu mümkünsüz bir haldır. Ona görə bizdə error verəcək, yəni xəta baş vermiş olacaq. Ümumiyyətlə, sətir ilə ədədi bir-birinə vurmaq olmaz, toplamaq olmaz, onlar arasında əməliyyatlar aparmaq olmaz. Gərək onları eyni bir tipə çevirək, daha sonra onlar üzərində əməliyyat aparaq. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Burada hər ikisi sətir tipindədir. Ona görə bunların birləşməsi baş verəcək. Düzgün cavabımız olar B bəndi 95.
Daha sonra 21-ci sual dəyişənin adı ola bilməz. Bunu az öncə də qeyd etdim. Dəyişənin adında biz ingilis əlifbasının böyük və kiçik hərflərindən istifadə edə bilərik. A-dan Z-ə qədər. Ədədlərdən istifadə edə bilərik. 0-dan 9-a qədər rəqəmlərdən və altdan xətt işarəsindən istifadə edə bilərik. Və dəyişənin adı ədədlə başlaya bilməz. Burada düzgün cavabımız olar D-bəndir. Çünki 1-lə başlamışdır. Yəni rəqəmlə başlaya bilməz dəyişənin adı. Növbəti sual, əmri icra olmandan sonra ekranda nə əks olunacaq? Ümumiyyətlə, printin içərisində dırnaq görürsünüzsə, dırnağın içərisində nə varsa, onlar olduğu kimi çıxır. Yəni, burada 5 deyil, 3 bərabərdir. Bu, olduğu kimi çıxacaq. Virgül nəyi göstərir? Virgül onu göstərir ki, printin içərisində verilən elementlər arasında boşluq qoyulur. Yəni, burada bir boşluq olacaq. Bundan sonra isə 8, yəni ədəd veriləcək. Ədədləri yazmaq üçün bizim dırnağa ehtiyacımız yoxdur. Düzgün cavabımız olaraq A bəndi. Daha sonra burada bir şey fikir verməlisiniz ki, baxın, virgül burada dırnağın içərisində deyil. Dırnağın içərisində olmadığı üçün bu bizə boşluq şəklində çıxacaq. Yəni burada virgül çıxmayacaq. Çaşıb burada B bəndini götürməyin. 23-cü sual. Python dilində dəyişənin tipini hansı funksiya vasitəsilə öyrənmək olar? Bu type funksiyasıdır. Mən yazıram type hər hansı bir dəyişən. Bu üzdə dəyişənin hansı tipdə olduğunu verəcək. Yazacaq burada class. Daha sonra hansı tipdə olduğunu göstərəcək. Məsələn, int ola bilər, siyahı tipi ola bilər, list və ola bilər str, string tipi, daha sonra ola bilər float tipi və s. Bu şəkildə düzgün cavabımızlar C bəndi. Dəyişənin qiymətini tam ədəd tipinə çevirən funksiya hansıdır? Adından göründüyü kimi bu int funksiyasıdır, integer, yəni tam ədəd tipinə çevirir. Dəyişənin qiymətini sətir tipinə çevirən funksiyasıdır. Bu da str, string funksiyasıdır. Stringə, yəni sətirə çevirmək üçün istifadə olunur. Dəyişənin qiymətini həqiqət tipinə çevirən funksiya hansıdır? Float funksiyasıdır. Yəni bu, sürüşən nöqtələri ədədləri çevirmək üçün istifadə olunur. Digərləri, obri suallarda var, yəni bunları bir-bir izah etməyə ehtiyac yoxdur. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? A bərabərdir 8 verilmişdir, tam ədəddir. B-də 8, daha doğrusu A bərabərdir 5, B bərabərdir 8. Bunların hər ikisi tam ədədlərdir. Və burada bizə deyir ki, print nəyi çıxışa versin? 5-i sətirə çevirir, 5 oldu sətir və 8-i də sətirə çevirir. Sətirə çevirir və daha sonra bunları toplayır. Sətirlə üzərində toplama. Birləşmə əməliyyatını ifadə edir, yəni bunları bir-birinə birləşdirir. Düzgün cavabımız olar Y bəndi. 28-ci sual. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Bizə A bərabərdir 15, yəni integer tipində bir dəyişən verilmişdir. Float isə onu sürüşən nöqtəli dəyişənə çevirir. Yəni düzgün cavabımız olar D bəndi 15.0 şəklində çıxmış olar. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? 2 dənə string, yəni sətir tipində olan dəyişənlər verilmişdir və bizdən sətirlərin vurulması tələb olunur. Ümumiyyətlə, Python dilində sətirləri bir-birinə vurmaq olmaz. Ya ədədlə sətri vurmaq olar, ya da ki, iki dənə ədədi bir-birinə vurmaq olar. Məsələn, burada olsaydı ki, dırnaq içərisində 15, daha sonra vurulsun 5 olsaydı, yəni 5 sətir olmasaydı, ədəd olsaydı, bu zaman 15 5 dəfə təkrarlanmış olardı və ya 15 vurulsun 5, hər ikisi ədəd formasında olsaydı, bunun nəticəsi bizə 75 verərdi, amma heç bir halda biz sətirləri bir-birinə vura bilmərik. Ona görə bizdə bu error vermiş olacaq, yəni xəta baş verəcək. Düzgün cavabımız D bəndi. Daha sonra proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? 2 dənə dəyişən verilmişdir. Ad və soyad dəyişənləri hər ikisi string tipindədir. Bizdən bunların birləşdirilməsi tələb olunur. Üstə gəl ədədlərdə toplamanı bildirir, sətirlərdə isə birləşdirməni göstərir. Yəni, bunlar heç bir vasitəsiz bir-birlərinə birləşəcəklər. Yəni, bizə burada dırnaqlara ehtiyac yoxdur, boşluğa ehtiyac yoxdur və üstə gəldə yanlışdır. Bir də burada fikir verin ki, biz dəyişənlərin qiymətlərini bir-birinə birləşdiririk. Yəni, adlarını deyil, ad və soyad burada dəyişənlərin adlarını bildirir. Ona görə B bəndi də yanlışdır. Düzgün cavabımız Y bəndi. 31-ci solda yenə bizə 4 dənə sətir tipində olan dəyişən verilmişdir. Və printin içərisində sep verilmişdir. Sep nəyi bildirir? Adından da göründüyü kimi sep separator, yəni ayrıcı deməkdir. Bu, printin içindəki elementlərin bir-birindən nə ilə ayrıldığını bildirir. Yəni, buradakı elementlər bir-birindən
defs işarəsi vasitəsilə ayrılmış olarlar. Düzgün cavabımız olar D bəndi. Burada baxın, çaşdırıcı variant kimi yeni də verib, çərşənbədən sonra defs qoyaraq axşam yazıb. Bu yanlış variantdır. SEP'in içərisində nə yazılırsa, onda printin içindəkilər də bir-birindən onunla ayrılır. Məsələn, SEP bərabərdir. Yazılsaydı ki, dırnaq üçün içərisində boşluq. Onda bunlar bir-birindən boşluq ilə ayrılmış olacaqlar və ya SEP'in içərisində heç nə yazılmasaydı, dırnaqlar bir-birinə bitişik formada yazılsaydı, onda printin içindəkilər bir-birinə bitişmiş olacaqdılar. Və ya ulduz yazılsaydı, SEP bərabərdir. Dırnaq içində ulduz olsaydı, onda ulduzla ayrılmış olurlar. Və ya SEP bərabərdir. Dırnaq içində new line yazılsaydı, bu new line işarəsidir, yəni yeni sətirdən deməkdir. Bu zaman ABC-də dəyişənləri hər biri yeni sətirdən başlamış olacaqdılar. Daha sonra növbəti sual, 32-ci sual. Default var sayılan vəziyyətdə SEP parametri nəyə bərabərdir? Defaulta görə SEP-in qiyməti boşluq simvoluna bərabərdir. Digər variantlar yanlışdır. Daha sonra, default var sayılan vəziyyətdə end parametri nəyə bərabərdir? End parametri nəyi bildirir? End parametri sətirlərin bir-birinə, sətirlərin deyəndə, yəni printin içərisindəki ifadələrin, yəni printlərin bir-birinə hansı simvola birləşdirildiyini göstərir. Yəni, SEP-dən fərqi odur ki, SEP printin içindəki elementlərin bir-birindən nə ilə ayrıldığını göstərir. Amma end isə ayrı-ayrı printlərin nə ilə ayrıldığını göstərir. Deməli, burada da yəni endin default vəziyyəti bizdə olar. Strix n, yəni burada deməli bu new line-ı bildirir. Bunu bayaq da qeyd etdim. Yeni sətirdən başlamanı bildirir. Əgər məsələn endin içərisində boşluq simvolu olsaydı, onda bu onu göstərərdi ki, printlər bir-birinə boşluq simvolu vasitəsilə birləşsinlər və s. bu şəkildə. Yenə bu SEP-ə bənzər bir parametrdir, amma fərqində izah etdim. Daha sonra, proqramın kodu verilib, proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Bizə verilib 3 dənə dəyişənin qiymətləri. Burada şərtə baxırsınız, if və else bir-birlərindən asılıdır. Yəni, if əgər doğru olarsa, if-in içindəkilər yerinə yetiriləcək. Əks halda isə else-ə keçmiş olacaq. Baxaq, B A-dan böyükdürmü? B 16-dır. 16, deməli, 25-dən böyükdürmü? Xeyr, böyük deyil. Deməli, if yerinə yetirilmir, biz if-ə girmirik. Birbaşa girik else-in içərisinə C 11, deməli, 16-dan kiçikdir. Bəli, bu doğrudur. Ona görə print C, yəni bizdən C-ni çap etmiş olar, 11-i çap etmiş olur. Daha bunun else-ə girmir, çünki if-ə girdisə else-ə girmir. Düzgün cavabımız olar A bəndi. Daha sonra 35-ci sual. Proqramın kodu verilib, proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? N bərabərdir 17, integer tipində bir dəyişən verilmişdir. Deyir ki, M əgər 0 deyilsə, M əgər 0-a bərabər deyilsə, hazırda bizdə M, yəni 17 0-a bərabər deyil. Ona görə if-in içərisinə girir. Əgər, deməli, 17-nin 2-yə bölünməsindən alınan qalıq 1-dirsə, yəni, əgər hər hansı bir ədədin 2-yə bölməsinə alınan qalıq 0-dirsə, bu onu göstərir ki, həmin ədəd cüt ədəddir. Əgər 1-ə bərabərdirsə qalıq, bu onu göstərir ki, həmin ədəd tək ədəddir. İndi baxaq, bizdə deyir ki, 1-ə bərabərdir. Yəni, 17 təkdirmi və ya cütdürmü bunu yoxlayır. Təkdir. Ona görə daha else-ə girməyəcək if yerinə yetirildiyi üçün birbaşa if-in daxilindəki print çapa veriləcək. Yəni, M dəyişənin tək ədəddir. Yəni, bu, verilmiş ədədin tək və ya cütlüyünü yoxlayırdı. Düzgün cavabımız olar B bəndi. Əslində, burada bir qədər yanlışlıq var. Çünki printin içərisində nə varsa o şəkildə çıxışa verilir. Yəni, M dəyişənin qiyməti tək ədəddir. Bu şəkildə çıxmayacaq. M dəyişəni tək ədəddir. Bu şəkildə çap olunmuş olacaq. Düzgün cavabımız olar B bəndi. Daha sonra 36-cı sual. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? Burada görürsünüz ki, ayrı-ayrı iflər verilmişdir. Yəni, bu iflər müstəqildir. Deməli, hər biri ayrı-ayrılıqda yerinə yetirilmiş olacaq. If 5-9-dan böyüdürmü? Xeyr, böyü deyil. Ona görə bu if bizdə yerinə yetirilmir.
7-7'ye bərabər deyilsə, 7-7'ye bərabərdir. Ona görə bu if də yerinə yetirilmir. 5-5'ə bərabərdirmi? Bəli, bərabərdir. Ona görə 5 bərabərdir. 5, yəni printin içindəkilər olduğu kimi çapa verilmiş olacaq. Düzgün cavabımız olar C bəndi. 37-ci sual. 3 dənə integer tam ədəd tipli dəyişən verilmişdir. Əgər A, B-dən, B vur C-dən böyüdürsə, A neçədir? 24. 24 böyüdürsə, B vur C-dən 13 vur 2-dən. 13 vur 2 neçədir? 26-dır. 24 26-dan böyüdürmü? Xeyr, böyük deyil. Ona görə if bu şərtin daxilindəki ifadə yerinə yetirilmir. Keçirik elif. Elif yəni digər halda, əgər digər halda deməkdir. B. B neçədir? 13. 13 böyüdürsə, A bölünsün C-dən. A bölünsün C, yəni 12-dən. 13 12-dən böyüdürmü? Bəli, böyüdür. Ona görə bu şərt yerinə yetirilmiş olacaq, yəni print B. 13 bizdə çapa verilmiş olacaq. Da bu, əgər elifə girdisə, yəni bu üçündən birinə girdisə, onda digərlərinə girmir. Yəni burada elsə də girmir. Düzgün cavabımız olar 13, yəni C bəndi. Daha sonra növbəti sual. Proqramın kodu verilib. Burada yenə soruşur ki, monitorun ekranına nə çıxacaq? Input nə deməkdir? Yəni, biz dəyişəni daxil edirik. Bilirsiniz ki, inputun default qiyməti, yəni sütmaya görə input sətir şəklində olan dəyişənləri daxil edir. Və biz də int yazmışıq ki, onu ədədə çevirək, ədəd tipli dəyişənə çevirək. Yəni, burada sətirlər daxil edilir və onların hər üçü ədədə çevrilir. Və daxil etdiyimiz ədədlərdən yoxlayır ki, A, B-dən böyüdürmü? Əgər A, B-dən böyüdürsə, yazıram A, B, böyüdür B-dən. Və həm də A, C-dən böyüdürsə, onda A-nı çıxartsın. Bu nə deməkdir? Onu göstərir ki, A, B və C-nin ikisindən də böyüdür. Yəni, verilmiş A, B, C bu üç ədədin ən böyüğünü çıxarmış oldu. Əks halda isə deyir ki, yəni, əgər A, B-dən böyük deyilsə, əks halda, else əks halda deməkdir. Yəni, bu nə deməkdir? Əksi baş vermiş olacaq. Yəni, burada olacaq, deməli, B böyüdür A olacaq. Yəni, B böyüdür A-dırsa, daha sonra, əgər C böyüdür A-dırsa, daha doğrusu C böyüdür B-dirsə, yəni, B böyüdür A-dırsa və C də B-dən böyüdürsə, onda C-ni çıxarsın. Yəni, yenə hər ikisinin, daha doğrusu hər üç ədədin maksimumunu, yəni C-ni çıxarmış olacaq. Əks halda isə B-ni çıxarmış olsun, yəni burada bizdə C kiçikdir B olarsa, onda B-ni vermiş olsun. Yəni, buradan aydın olur ki, B A-dan böyüdür və B C-dən də böyüdür. Bu halda B-ni çıxarsın. Yəni, hər üç ədədin maksimumunu çıxarmış olur və aydındır ki, bu proqram daxil edilmiş ədədlərin ən böyüğünü çapa vermiş olur. Düzgün cavabımız olar A bəndi. 39-cu sual. Proqram fragmentinin sonunda ekrana hansı nəticə çıxacaq? A bərabərdir 20, B bərabərdir 18, yəni hər ikisi integer, tam ədəd tipində olan dəyişənlərdir. Deyir ki, əgər A, B-dən böyüdürsə, A 20-dir. 20 18-dən böyüdürmü? Bəli, böyüdür. Ona görə bu şərtə giririk. Əgər A kiçikdir 10-dursa, A neçədir? 20. 20 10-dan kiçikdirmi? Xeyr, kiçik deyil. Ona görə bu şərt yerinə yetirilməyəcək. Keçirik else-ə. Digər halda print A çıxılsın B. Yəni 20 çıxılsın 18-i çıxışa versin. Bunda qiyməti 2-dir. Yəni birinci printimizdən 2 çıxmış olar. Daha sonra növbəti ifə keçirik. B A-dan böyüdürsə, deməli, 20, daha doğrusu 18, 20-dən böyüdürsə, xeyr, böyük deyil. Ona görə bu print yerinə yetirilmiş olmur. Keçirik else print B. Yəni 18-i çıxışa vermiş olar. Düzgün cavabımız olar 2, 18 A bəndi. Və buradakı printlər bir-birindən ayrı olduqları üçün 2 və 18 alt-alta çıxmış olar. Daha sonra. Baxaq, 40-cı sual. Proqramın icrası nəticəsində monitorun ekranına nə çıxacaq? A bərabərdir 12 verilib. A bərabərdir 12. Daha sonra B bərabərdir A üstə gəl 3. Yəni, B-nin yeni qiyməti neçə olar? 12 üstə gəl 3, 15 olar. B-nin yeni qiyməti 15-dir. İndi deyir ki, əgər if A böyük bərabərdirsə, B çıxılsın 3-dən. A neçədir? 12-dir. 12 böyük bərabərdirsə, burada fikir verin ki, B-nin qiyməti olaraq biz son qiymətini götürürük. Yəni, 15-i götürürük.
15 çıxılsın 3-dən, yəni bu neçədir? 12-dir. 12 böyük bərabərdirmi 12-dən? Bəli, böyük bərabərdir. Yəni 12-12-yə bərabərdir. Ona görə bu şərtə keçirik. A bərabərdir. Bu nə deməkdir? A bərabərdir. A çıxılsın B deməkdir. Bu da nəyə bərabərdir? A neçədir? A'nın sonuncu qiyməti 12-dir. 12 çıxılsın neçəyə? A bərabərdir. A çıxılsın B. Yəni 15-ə. Bu da bərabərdir. Mənfi 3-ədir. Yəni A'nın qiyməti olar mənfi 3. Daha sonra yazılıb ki, print A. Yəni mənfi 3-ü çıxışa versin. Digər variantları çıxırıq. Daha sonra növbəti şərtimiz. Əgər B A'dan böyüdürsə, burada da baxın. B'nin qiyməti neçədir? 15-dir. A'nın qiyməti neçədir? A'nın qiyməti hal-hazırda 12 deyil. A'nın qiyməti mənfi 3-dür. Baxırıq deməli. 15 mənfi 3-dən böyüdürmü? Bəli, böyüdür. Ona görə bu şərtə daxil oluruq. A nəyə bərabərdir? A üstə gəl B-yə. Bu da bərabərdir. Deməli, A'nın qiyməti neçə idi? Mənfi 3. Mənfi 3 üstə gəl B neçədir? 15. Bu da bərabərdir 12-yə. Yəni A'nın qiyməti olar 12. Burada da print A. A'nı çıxışa verər. A'nın qiyməti neçədir? 12. Yəni düzgün cavabımız olar mənfi 3, 12, C bəndi. Daha sonra 41-ci sual. Proqram nəyi təyin edir? Burada yenə biz əvvəlcə A'nı sətir şəklində daxil etdik. Daha sonra sətri tam ədədə çevirdik. Int funksiyası vasitəsilə. Yəni A'nın qiyməti bizdə tam ədəddir. Deyir ki, əgər həmin o tam ədəd sıfırdan böyüdürsə, yəni müsbətdirsə ədəd, əgər həmin ədədin 2-yə bölünməsindən alınan qalıq sıfırdırsa, yəni həmin ədəd cütdürsə, çapa versin ki, ədəd cüt ədəddir, əks halda isə çapa versin ki, ədəd tək ədəddir. Yəni bu proqram ədədin tək və ya cütlüyünü yoxlayır. Düzgün cavabımız olar A bəndi. Digər variantlar isə aydındır ki, yanlışdır. Böyük kiçikliyi deyil, qalıq deyil, sıfıra bərabər olub-olmaması deyil, çünki onu çıxışa vermir. Həmin ədədin cüt və ya tək olduğunu çıxışa verir. Proqram işinin nəticəsində ekrana heç nə çıxmayacaq. Bu da yanlış fikirdir. Düzgün cavabımız olar A bəndi.